Millət vəkili Gənirə Paşayeva erməni təxribatı nəticəsində şəhid olan Rəşad Mahmudovun dəfn mərasiminə qatılıb. Deputat dəfində iştirak edənlərdən ara məsafəsinin qorunmasını xahiş edərək hər kəsə maska paylayıb. Çox sağ olun. Biraz əvvəl mən orada sizdən xahiş elədim. Hamınızın qabağında Paşayev xahiş elədim ki, nə olar məsafəni qoruyun. Çox xahiş edirəm. Maska paylanır hamıya ki, kimisə hamı maska taxsın. Çox xahiş edirəm. Bir oğul verdim. Ha, gəlin. Qəhrəman oğlumuzdur o bizim balamız. Onun həmişə həmişə qəhrəmanlıqla vətəni qoruyurdu, düzdür? Düzdür. Yüksək təhsillər. Təhsillərdə də ya çox yaxşı gəlir. Mənim bu çox gözəl. Nə olar, sizdən çox xahiş edirəm. Bax, bu qanının, atanın xatirinə, şəhidimizin ruhu xatirinə biraz qaralım. Geri çəkilin, mən bir az çəkilin. Geri çəkilin. Geri çəkilin görək. Çəkilin görək. Hamısını, hamınız maskanı taxın, çox həyat görürsünüz. Əziz baxın, onsuz da ağrısınla bərabər heç olmasa onun həyatına təhlükə olmasın. Bacı, xahiş edin, biz gətirik. Polislər payladı bu. Onu yoldaşıdır. Kim yoxsa xahiş edirəm. Maskasız adam olmasın burada. Götürün hamıya paylayın. Görün kimdə yoxdur.